Əziz izləyicilər, Azərbaycan ordusu daha 1.5 kilometr irəli getdi. Ötən gün Azərbaycan ordusu Zəngəzurun Xəznəvar kəndi istiqamətində mövqelərini daha 1.5 kilometr irəli çəkib. Belə bir iddianı erməni mediyası Xəznəvar kəndinin başçısı Varo Qriqoryana istinadən yayıb. Qriqoryanın sözlərinə görə hazırda kəndlə Azərbaycan hərbiçilərinin arasında 2.5 kilometrlik məsafə var. Qeyd edeyim ki Azərbaycan ordusu 44 günlük mübarizədən sonra Ermənistanla sərhəd rayonlarımızı işğaldan azad eləyib. Hazırda isə işqal vaxtı Ermənlərinin müdaxilə və zəbt etdiyi sərhəd ərazilərini bərpa eləyir. Bərpa zamanı əsasən 1974-cü il xəritələrindən, o cümlədən GPS-dən istifadə olunur. Bu arada Azərbaycanla Türkiyəni birləşdirən dəhlizlərdən biri Qarağölün yaxınlığından keçəcək. Bu məlumatı Qaraqavak qəzidi yaydı. Bundalaradək Qarağöl Azərbaycan ordusunun hədəflərindən biridir. Burada artıq təxminən 1000-ə yaxın Azərbaycan hərbiçi yerləşib deyə məlumatda iddia olunur. Qəzet Azərbaycanın artıq dəhlizin tikintisi üçün qurunt yolunun çəkilişinə başladığını da vurğulayıb. Dəyərli izləyicilər, Ermənistan Baş Prokurorluğu 17 may tarixində Qüə, Xocavent rayonu ərazisində erməni mövqelərinə və orada çalışan ekskavatora Azərbaycanlıların atəş açması faktına görə cinayət işi qaldırdığı barədə açıqlama yayıb. Bu nəyin ki, həyətsiz bir açıqlama 10 noyabr 2020-ci il üçtərəfli bəyanatına kapitulyasiya aktına ziddaddır, eyni zamanda birbaşa Ermənistanın faktiki olaraq Azərbaycan ərazisinə müdaxilə cəhətinin elanıdır. Qarabağda Erməni mövqeyi yoxdur və ola da bilməz. Artıq bir neçə gündür Azərbaycan-Ermənistan sərhədində baş verənlərlə bağlı tərəflərin arasında danışıqların aparıldığı bildirilir. Ermənistan Azərbaycanın onun suveren ərazisini pozduğunu, Azərbaycansa beynəlxalq səviyyədə tanınmış sərhədlərini bərpa elədiyini deyir. Məsələ ondadır ki, Rəsmirvanın stəkanda fırtına aventurası artıq iflasa uğramaq üzrədir. Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına bəslənən ümidlər yenə buçuldu. Bu hərbi-siyasi blok Ermənistan'a sərhəd böhranında dəstək olmadı. Əksinə, təşkilatın şərikisiz patronu Rusiya Ermənistan'a Azərbaycanla sərhədlərin mümkün qədər tez bir zamanda demarkasiya eləməyi məsələdə gördü. Bunda da Kreml Azərbaycanın haqlı olduğunu dolayısı ilə etiraf etmiş oldu və rəsmi İrəvana da yeni regional şərtlərlərlə barışmağın qaçılmazlığını mesaj verdi. Halbuki rəsmi İrəvan Rusiyaya böyük ümidlər bağlamışdı. Fransa prezidenti Emmanuel Macronun erməni dilində yazdığı sosial şəbəkə statusundan şirniklənən rəsmi İrəvan Kremlində analoji davranış ehtimalına inanmağa başlamışdı. Ancaq sonra Ermənistan siyasi dairələri də etiraf etməli oldular ki, Fransa prezidentindən fərqli olaraq Kremldə erməni dilində danışmağı bilmirlər. Yəni rəsmi İlavan və Kremer tamamilə fərqli siyasi dil qrupuna daxil oldular. Nəticədə rəsmi İlavanın beynəlxalq səviyyədə qaldırmağa çalışdığı stəkanda fırtına indi Ermənistan daxilində siyasi qasırğaya çevrilməyə başlayıb. Paşinian ağaciyəti siyasi rəqibləri tərəfindən Ermənistanın milli maraqlarını öz siyasi mənafeylərinə qurban verməkdə suçlanır. Hətta bu suçlamanı hələlik rəsmi məzmunu məlum olmayan yeni sənəd barədə iddialarla gücləndirməyə çalışırlar. Ermənistanın Vatikandakı keçmiş səfəri, keçmiş prezident Seresarkisyanın kürəkəni Mikayel Minasyan Ermənistan üçün təslimçilik məzmunu daşıyan yeni üçtərəfli sənədin imzalanmasına hazırlıq aparıldığını vurğulayıb. Onun iddiasına görə sənəd imzalanmaq üçün tam hazır vəziyyətdədir. Maraqlıdır ki, sənədin məzmunu tam məlum olmasa da keçmiş Erməni səfir bəzi mülahizələrini açıqlayıb. Onun iddiasına görə Ermənistan baş naziri Nikol Paşinyan Azərbaycan prezidenti İlham Əliyevə müxtəlif vədlər verib və indi həmin vədləri yerinə yetirmək məcburiyyətində qalıb. Minassian iddia elir ki, bu ilin yanvar ayında keçirilən Moskva görüşündə Paşinyan vəd edib ki, Dövlət sərhədlərinin ən qısa zamanda demarkasiyasına nail olacaq. Hətta Erməni baş nazir özünün bunu legitim şəkildə eləyə biləcək yeganə Erməni olduğunu da vurğulayıb. Eyni zamanda Paşinyan demarkasiya prosesində yaranı biləcək mübahisəli məsələlərlə bağlı beynəlxalq səviyyədə hər küy çalmayacağını, iki tərəfli anlaşma çərçivəsində bütün problemlərin öz həllini tapacağını da vəd edib. Ən əhəmiyyətli məqam budur ki, Minasiyanın iddialarına görə Baş nazir Nikol Paşinyan Zəngəzur dəhlizi barədə də rəsmi Bakıya tam təminat verib. Ancaq sonradan Baş nazir Nikol Paşinyan verdiyi vədlərin yerinə yetirilməsi üçün əlavə vaxt tələb eləməyə başlayıb. Səbəb kimi isə Ermənistanda keçiriləcək növbədən kənar parlament seçkilərini göstərib. Nəticədə bu səbəblə razılaşmayan rəsmi Bakı sərədlərin demarkasiya prosesinə tək tərəfli şəkildə start verib. Bundan qorxuya düşən Paşinyan panika şəkildə kremlə şahid etdikdəsə, "Əgər yenə yetirə bilməyəcəydinsə, niyə vərd verirdin? İndi Rusiya Ermənistan üçün nə edə bilər?" sualları ilə qarşılaşıb. Göründüyü kimi olduqca maraqlı iddialardı. Ancaq bu ideyalarda həqiqət payının nə qədər olduğu da istər-istəməz maraq doğurur. Çünki bütün bu iddiaların müəllifi Mərz Paşinyan hakimiyyətinə müxalif düşərgdə yer alan keçmiş Erməni səfirdir. Əlbəttə ki, Minasyan Paşinyan hakimiyyətini daha da ağır siyasi böhranla üzləşdirmək üçün Bəzi detallar barədə də bəhs eləyir. Ancaq seçki qabağı təbliğat vasitəsi ola biləcəyindən və hələlik rəsmiən təsdiqlənmədiyindən həmin detallar barədə daha inandırıcı məlumatların gözlənilməsi ehtiyac var. Halbuki Minasianın ideyaları arasında özünü artıq doğruldanlar da olmamış deyil. Məsələ ondadır ki, yeni üçtərəfli sənədin imzalanacağı barədə məlumat artıq rəsmi olaraq etiraf edilib. Baş nazir Nikol Paşinyan Azərbaycan, Rusiya və Ermənistan arasında yeni anlaşmanın imzalanıla biləcəyini də təsdiqləyib. Onun fikrincə bu məsələni siyasi müstəvidə qarşıdurma mövzusuna çevirmək cəhdləri məqsəd yönlü xarakter daşıyır. Əgər yeni sənəd Ermənistanın əleyhinədirsə, niyə onu tam şəkildə ictimaiyyətə çatdırmırlar? Bu sənəd onu yayanların əlinə yalnız Azərbaycan vasitəsi ilə keçə bilərdi. Rəsmi mənbələr Ermənistanda bəzi şəxslərdən siyasi qarşıdurmanı gücləndirmək məqsədiylə agent kimi istifadə edir. Belə anlaşılır ki, baş nazir Nikol Paşinyan Minasyanı və onun arxasında olan siyasi qüvvələri Azərbaycanın maraqlarına xidmət etməkdə suçlayır. Yəni Ermənistanın əleyhinə yeni sənəd imzalamaqda suçlanan Erməni baş nazir öz siyasi rəqiblərini xəyanətdə ittiham edir. Və yağın ki, bütün bunlar növbədən kənar parlament seçkilərinə birbaşa təsir göstərə bilər. Ona görə də belə hesab eləmək olar ki, əslində Ermənistanda keçiriləcək seçkilərin taleyi böy ölçüdə rəsmi Bakının mövqeyindən asılı olacaq. Hər halda rəsmi Bakı Ermənistanda siyasi proseslərə birbaşa təsir göstərmək imkanlarını növbəti dəfə təsdiqləmiş oldu. Hətta rəsmi Bakı seçkilərin yekun nəticələrini müəyyən etmək baxımından Ermənilərin özlərindən daha çox imkanlara malikdir. Artıq Ermənistanda Pashinyan hakimiyyətinə qarşı kütləvi etiraz aksiyalarının başlanmaqda olduğu da müşahidə olunur. Siyasi rəqibləri Pashinyan hakimiyyətini Azərbaycanla gizli anlaşmada suçlayır. Ermənistan prezidenti Armen Sarkisyanın belə bir anlaşma barədə mətbuatdan məlumat aldığını bəyan etməklə siyasi qarşıdurmanın daha da intensivləşməsinə əlavə impulslar verir. Bütün bunlar onu göstərir ki, indi Paşinyan hakimiyyəti də onun siyasi rəqibləri də rəsmi Bakıdan aslı vəziyyətə düşməyə başlayıb. Çünki rəsmi Bakının qərarları və atacağı addımlar təbliğat və əks-təbliğat təsiri baxımından Ermənistanda qələbə şansı yüksək olan siyasi qüvvəni seçkilərinin məğlubuna da çevirə bilər. Eyni zamanda qələbə şansı olmayan siyasi qüvvələrin də favorit statusuna keçirilməsi mümkündür. Hərbi çılarımız Türkiyə Respublikasının Konya şəhərində başlayacaq beynəlxalq axtarış xilas etmə təlimlərində iştirak edəcək. Bu barədə nə redaktor azƏ müdafiə nazirliyi ilə məlumat verilib. Müxtəlif ölkələrin hərbiçilərinin iştiraki ilə keçiriləcək təlimlərdə Azərbaycan hərbi hava və hərbi dəniz qüvvələrinin hərbi qulluqçuları da təmsil olunacaq. Təlim 24-nə kimi davam edəcəksidir. Bu arada Pakistandan sərt açıqlama gəldi. Bəstir deməyin vaxtı çatıb. Fələstinlilər susdurula bilməz. İsrailin hücumu dayandırılmalıdır. Bu açıqlama ilə Pakistan xarici işlər naziri Şah Mahmud Qureyşi çıxış edib. Fələstin xalqını bu kritik məqamda təhribə çaqıra bilmərik. Qəzza və İsrailin nəzarətindəki bütün torpaqlara humanitar yardım səfərbərliyi başladılmalıdır, Qureyşi belə deyib. Qeyd edeyim ki, bu gecə İsrail hökuməti atəşsəz barədə qərar qəbul edib.